Bir neçə gündür ki, sosial şəbəkələrdə rayon mərkəzi xəstəxanalarında xidmət avtomobillərinin ehtiyat hissələrinin satılmasını əks etdirən video görüntülər paylaşılır. İlkincə Cəlalabad rayon mərkəzi xəstəxanasında Elnur Azadxanovun rəhbərliyi ilə rayon xəstəxanasının xidmət avtomobillərinin ehtiyat hissələrinin satılması iddia edildi. Daha sonra isə Göyçay rayon mərkəzi xəstəxanasında xidmət avtomobillərinin texniki avadanlıqlarının satılmasını əks etdirən görüntülər yayıldı. Bölge info tərəfindən görüntülərlə bağlayaraşdırma aparılıb verilən məlumata əsasən, avtomobillərin texnika qabanlıqları Göyçay rayonu mərkəzi xəstəxanasının təcili və təxirə salınmaz xidmətinin başa kimi Əli Əsgərov tərəfindən satıldığı iddia olunur. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. İMDD edirik ki, İbarətibizğördə Dövlət Agentliyi, Azərbaycan Respublikasının Baş Prokurorluğu, Göyçay rayonu icra hakimətiyyəliyi cədi təbib məsələyə münasibət bildirəcəklər.